Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir bina evimiz çıxıb satışa. Bu mənzil Xırdalan şəhərində Apak yaşayış kompleksindədir. Çox gözəl bir evlə tanış edəcəyik sizi bugün. Keçək evin içərisinə, evi sizə tanış edeyim. Keçdik mənzilin içərisinə. Mənzil ümumi 73 kvadratdır. Apak yaşayış kompleksində yerləşir. Çox gözəl bir mənzildir. Orijinal 2 otaqlıdır. Tam əşyalı vəziyyətdə satılır. Bütün əşyalar hamısı evin içərisində qalır. Burada belə bir yataq otağı var. Ümumi sahəsi 73 kvadratdır. Tam əşyalarla birlikdə qiyməti 67 min manata satışa çıxıbdır. Santar qovşağıdır. Burada belə bir mətbəxi var. Buradan balkona çıxış da var. Əşyasız da satıla bilər bu mənzil. Burada isə belə bir qonaq otağı var. Bütün gördüyünüz əşyalar hamısı evdə qalır. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüzün satılmasında yardımcı ola bilərik. Hər qiymətə mənzillər təklif edə bilərik. Bugünə bu qədər. Sağ olun.